yere çıkmağı var, düşmeyi var. İnsanlara güneşi, nur getiren bu sevgi, ölmezliğe kavuşmanın derdi var, yol sevgi. İnsanlara güneşi, nur getiren bu sevgi, ölmezliğe Yani Gülyanar Məmmədova tərzi bu deyildi. Tamam pop janrıydı bu. Gülyanar rock da ifa edibirlər bundan əvvəl və indi də çox qəribə. Yəni tamam başqa bir janr. Deməli ustad sənətkar Arzəmən özünü başqa janrda da yəni göstərə bilərdi. Mahnı eksklüziv yeni, yəni bu gün ilk dəfə səsləndi. Musiqisi bizim məzimiz gözəl bacımız bir neçə mahnısını artıq oxumuşam. Gilley sevgisiz ömür nəyə gərəkdir? Bəlkə görüşdük, bəlkə görüşmədik. Əzizimiz hörmətli Leyla xanım Əliyeviyə həsr olunmuş bir mahnısını oxumuşam və bu mahnı isə hələ yeni ilk dəfə bu gün səslənir. Ömür pillə pillədir. Musiqisi Sevinç Tofiq qızının, sözləri isə hörmətli Cavid müəllim Qurbanovundur. Böyük sağolunuz, böyük təşəkkürüm bilmək istəyirəm. Cavid müəllimi salamlayırıq. Böyük təşəkkürüm. Cavid müəllimin özünün xəbəri yoxdur. Xəbər, amma mükəmməl idi Cavid müəllim. Çox mükəmməl, çox bəyəndi. Söz bizi valeh eləyib. Bilmirəm, Cavid müəllim özü hələ eşidib, eşitməyib mahnını ilk dəfə olaraq buradan təqdim elədim. Çox bəyəndim. Çox, olduqca gözəl. Kitabını muğam janrında təqdim elədim. Amma müəllim özü isə, ustad özü isə artıq yəni başqa bir janrda. Yəni bu səhkini də niyə təqdim elədim? Mən tövsiyəm odur ki, hər tərəfli musiqi bizimdir. Estrada janrı, klasik janrımız, xalq musiqi janrı, bunlar hamısı lazımdır. Bacaran gərək hamısına bilir. Mən xarici mahnılara da üz tutmuşam. Bilirik, xəbərimiz var. Bunlar yəni istədiyimdən, sevdiyimdən. Amma əsas mənim işim xanəndəlik, muğamlarımızı təqdim eləmək. Nə gözəl ki, Azərbaycan musiqisində Gülyanar Məmmədova, Gülyaz Məmmədova var ki, bax, onlar Azərbaycan musiqisini bütün dünyaya yayırlar. Bugünlük bu qədər, sonuncu ifa qaldı. Çox özümü çox...